Ucar'da ölümlə nəticələnən yol nəqliyyat hadisəsi olub. Hadisə bugün günorta saatlarında Bakı-Qazax əsas magistral yolunun Ucar rayonunun Müsüslü kəndindən keçən hissəsində qeydə alınıb. Kia markalı minik maşını idarə etmədən çıxaraq beton ara kəsməyə çırpılıb. Daha sonra yolun əks istiqamətinə keçərək aşıb. Nəticədə sürücünün həyat yoldaşı Rişarə Həsənova hadisə yerində həyatını itirib. Rişarə Həsənovanın sıxılmış halda qalan meyitinin çıxarılması üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri cəlb olunub. Meyit maşından çıxarılaraq aidiyyat üzrə təhvil verilib. Hadisə nəticəsində Şəmkir rayon sakinləri 2017-ci il təvəllüdlü Ayxan Ravin oğlu Hüseynov, 2013-cü il təvəllüdlü Nuray Ravin qızı Hüseynli və 2015-ci il təvəllüdlü Aylin Ravin qızı Hüseynli ağır xəsarət alıblar. Xəsarət alan uşaqlar Ucar rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Fakt araşdırılır.